Suveyx'deki Cinli kəndinə gedən ən böyük arzusundan biri idi. Həmişə gəlirdi mən olduğum yerdə, xidmət elədiyim yerdə gəlirdi, çıxırdı təpə var idi, hündür yüksəklik. Oradan həmişə baxırdı. Komandir idi, bizdə heç nə soruşmurdu. Axırda bir dəfə soruşdu komandir. Həmişə gəlib burdan nəyə baxırsınız, hara baxırsınız? Dedi burdan mən anamın dəfn olunduğu yerin bir hissəsi görsənirdi. O həmişə ən böyük arzusu idi ki, torpaqlar işğaldan azad olunsun. Ağdamada öz arzusu ilə gəlmişdi var bizdə komandir ki, o ərazidə olsun. Bəlkə də Ağdamı işğaldan azad eləyəndə həmin orada iştirak eləsin həmin vaxtlarda. Deyir ki, ən böyük arzum idi ki, onun arzusunu düzdür, biz yerinə yetirdik. Qəhrəman zabitlər, əskərlər, gizirlər onun arzusunu yerinə yetirdilər. Azərbaycan xalqı olaraq yerinə yetirdi. Ən böyük o, nətə deyirlər, o yolu özü seçdi, o yolu özü qazandı. İgid zabitlər, igid əskərlər yetişdirdi. Və onun arzusunu çatdırdı, düzdür. Onun anasının, rəhmətliyin ilk dəfə getdi. Onun yerində ziyarət etdi. Ancaq özü yox idi orada. Özü yox idi. O dediyi sözlər biz orada dedik. İstədiyi sözlər biz orada dedik zabitlərlə bir yerdə hamımız. Allah rəhmət eləsin. Danışılası çox söz var. Nə bilim, dastanlar yazmaq olar. İllərlə danışarsan qutarmaz. Biz sabah öləcəyik. Ölən bizlərik. Amma onlar ölmürlər. Onlar daim xalqın, millətin qəlbində yaşayırlar, yaşayıb yaşayacaqlar. Əsrlər boyu Azərbaycan xalqı, Azərbaycan var olduqsa onlar da olacaqlar. İnşallah şəhidlərimizin ruhu qarşısında bütün hamımız baş əyirik. Onlar bizə nətə deyirlər, vətəni sevməyi, vətənə xidmət etməyi, vətən üçün canını verməyi öyrətdilər.